Allahın varlığına dəlil nədir? Qulların yaradılmasında hikmət nədir? Allahın varlığının dəlillərinə gəlincə bu düşünənlər üçün aydındır. Çox araşdırma və uzaqgörənlik tələb etmir. Diqqət yetirdikdə görürük ki, bu 3 qismə bölünür. Fitri dəlillər, hissî dəlillər, şəri dəlillər. Fitri dəlillərə gəlincə hər bir insan öz özlüyündə Rəbbi və yaradanı olduğunu hiss edir və ona ehtiyac duyur. Əgər böyük bir bəlayə düşsərlarsa, əlləri, gözləri və qalbi səmaya yönələnər və Rəbbindən kömək diləyər. Ocalda buyurur: "Sən bir hənif kimi üzünü dinə tərəf çevir. Allahın insanlara xalq etdiyi şuurlu məxluq kimi verdiyi fitrət budur." Hissi dəlillərə gəldikdə isə kainatda baş verən hadisələr. Çünki ətrafımızdakı dünyada hadisələr baş verməlidir. Və bu hadisələrin ilki bir şeylərin yaradılması hadisəsidir. Hər bir şeyin ağac, daş, bəşər, yer, göy, dənizlər və çayların. Əgər değilsə ki, bu və digər çoxlu şeyləri kim yaradıb, kim bəлqərar edib, kim təkmilləşdirib, kim yaşamasını təmin edib. Cavab belədir. Ya təsadüfən, heç bir səbəb olmadan belə tapılıb, onda heç kim bu şeylərin necə yarandığını bilməyəcək. Ya bu şeylər hamısı özü özünü yaradıb öz işlərini idarə edir ya da onları var edən mucid və yaradan xaliq var. Bu 3 ehtimalı nəzərdən keçirərkən birinci və ikincinin qeyri-mümkün olduğunu görürük. Birinci və ikinci mümkün deyilsə, üçüncü açıq-aydın doğru olmalıdır. Onları yaradan xaliq var. O da uca Allahdır. Onlara lazım olan və sağ qalmasını təmin edən hər şeyi verən, pak və müqəddəs olan Allahdır. Uca Allahın kəlamında da məsbələ deyilmişdir. Bəlkə onlar öz özünə yaranıblar. Yaхуд onlar yaradandılar. Yoxsa onlar göyləri və yeri yaradıblar. Xeyr, onlar qətiyyən inanmırlar. Şərid əllərə gəlincə bu şəriətlərin mövcudluğudur. İbnü Səyymin Rəhimehullah belə buyurub. Bütün şəriətlər, dinlər Yaradanın varlığına Onun Erminin hikmətinin və mərhəmətinin kəmilliyinə dəlalət edir. Çünki bu şəriətləri təyin edən olmalıdır. Şəriət təyin edən də uca Allahdır. Bəs Allah bizi nəyə yaratdı? Cavab. O bizi ona ibadət etmək, ona şükr etmək, onu zikr etmək və onun bizə əmr etdiklərini yerinə yetirmək üçün yaratmışdır. Bunu da hər kəsə doğru yolu izah etdikdən sonra etmişdir. Uca Allah buyurur: Mən cinləri və insanları ancaq mənə ibadət etmək üçün yaratdım.